44 günlük Vətən müharibəsində Azərbaycanın qələbiyyəti regionda yeni reallıqlar yaratdı. Əlbəttə ki, Naxçıvan da bu reallığın bir hissəsidir. 10 Noyabr tarixli birgə bəyanatın bəndlərindən biri də məs Naxçıvanı Azərbaycanla bağlayacaq quru yolu, Zəngəzur dəhlizinin açılmasıdır. Dəhliz Zəngilanla Naxçıvan arasında 40 kilometrlik ərazini birləşdirir. Prezident də Naxçıvan səfərində bu dəhlizin mütləq açılacağını qeyd edib. Zəngəzur dəhlizinin Azərbaycan və region üçün əhəmiyyətini Millət vəkili Fazil Mustafa ilə müzakirə edəcək xoş gəlmisiniz Fazilənim. Fəzil müəllim, prezident Naxçıvan səfərində bir daha Zəngəzur dəhlizinin mütləq açılacağını qeyd elədi. Məs Naxçıvana səfəri zamanı bu məsələyə bir daha qayıtması və daha sərt şəkildə bu açıqlamanı verməsinin verməsi hansı mesajlardan xəbər verirdi? Son dövrlərdə ölkə prezidentinin verdiyi mesajın məkanlarına diqqət etmək lazımdır. Şuşa və Naxçıvan. Hı -hı. Şuşadan verilən mesaj və Naxçıvandan verilən mesajlar Erməni auditoriyasına kifayət qədər rahatsız edir. Nəyə görə? Birinci növbədə şüa onlar üçün itirilməsi mümkün olmayan bir məkan olaraq baxılırdı və bir uzurpatr anlaşığı ilə oranı özüncülləşmişdirmişdilər və bu da onların xəyal qırıqlığına uğramasına 44 günlük savaşdan sonra səbəb oldu. Naxçıvanla bağlı böyük iddiaları vardı və Naxçıvanla bağlı cəmiyyətlər yaratmışdılar. Naxçıvanın Ermənistan torpağı olduğu barədə iddialar səsləndirirdilər və bu prosesdə ən alınmaz qalalardan biri Naxçıvan oldu və ölkə prezidenti də diqqət eləyirsə qeyd elədi ki, ilk uğurumuz Cünnütdə olan uğur idi. Yəni torpağın həcmi önəmli deyil torpağın, azad olunan torpağın ə, ruhani bir ə, insana aşıladığı duyğu əhəmlidir. Necə ki Naxçıvanda ilk dəfə bu sindrom qırıldı və digər tərəfdən də ə, ilk dəfə həm Türkiyə, qardaş Türkiyənin də dəstəyi ilə Naxçıvanda ə, ciddi müdafiə sistemi quruldu və Naxçıvan arxa cəfpəmiz güclü olandan sonra biz Qarabağda rahatlıqla mübarizə apardıq və xatırlayırsınızsa Qarabağ savaşında da ə Naxçıvandan olan xüsusi təyinatların Hı -hı. önəmli rolu oldu. Ya bu deməkdir ki, bəndi bərəni biz doğru bərkidə bilmişik və ölkə prezidenti də bu dəfə Naxçıvandan mesaj verərkən həm də nəyi göstərdi? Traektoriyanı göstərdi. Artıq bizdə yollar hazırdır. Biz bu yolu çəkirik, qalır 40 kilometr və bu 40 kilometri də edəcəyik. Yəni bunu artıq hansısa bir qüvvə əngəlləmə iqtidarında deyil. Və bu Naxçıvanla bağlı verilən mesajın həm də bu qars müqaviləsinin 100 illiyi və başqa məsələlərdə bir tartışmalar da vardı. Ölkə prezidenti bunlara da son qoydu bütövlükdə. Yəni bizim əsas strateji qavşaq nöqtəmiz Naxçıvan olacaqdı və Zəngəzur dəhlizinin də əsas mahiyyəti Naxçıvan üzərindən paylaşımı gerçəkləşdirməkdir. Və bu ideya hesab edirəm ki, yaxın zamanlarda gerçəkləşəndən sonra Naxtəvanın önəmi, əhəmiyyəti daha da artacaqdır və əsas burda olan bütün dövlətləri birləşdirən, həm də özü də sosial iqtisadi zəftdən inşaf edən bölgəyə çevriləcək. Bəs Fəzil müəmm, Zəngəzur dəhlizi hansı strateji əhəmiyyətə malikdir? Zəngəzur dəhlizinin strateji əhəmiyyətini söyləmək üçün bu ətrafda olan dövlətlərə baxmaq lazımdır. Hansı dövlətlər var? və bu dövlətlərin kommunikasiya xətlərində olan boşluqlara baxmaq lazımdır. Rusiya Ermənistanla yaxud da Türkiyə ilə hər hansı bir şəkildə quru e, yolla əlaqə yaratma imkanına sahib deyil. Var Gürcüstan üzərindən. Gürcüstanla siyasi münasibətləri yaxşı deyil. Demə siyasi münasibətləri yaxşı olan Azərbaycan üzərindən bunu gerçəkləşdirmək daha elverişlidir. Burada e, İran amilə diqqət eləyin. İran bizim qonşu ölkədir və bizim də normal dostluq münasibətlərimiz var. İran da ə, hansı xətt üzrə ə, Rusiya ilə əlaqələrini qura bilər. Yalnız demə Azərbaycan üzərindən bunu qurma imkanına sahibdir və bu ə, nəqliyyat dəhlizi məhz buradan keçir və Zəngəzur yolu açılandan sonra Sovet dövründə belə Moskva-Tehran demək nəqliyyat dəhlizi Azərbaycan üzərindən, Naxtəvan üzərindən gerçəkləşdirildi. Nə qədər Astara üzərindən eləsək də alternativ marşrutlar olanda iqtisadi əlverişli daha da artmağa başlayır bu yol. Ardınca Türkiyənin birbaşa Naxtəvanla 11 kilometrlik sərhədi var, amma Türkiyənin Azərbaycanla hər hansı bir şəkildə sərhədinin olması Naxçıvan üzərindəndir və ona görə də bu yol açılandan sonra Türkiyə ilə birbaşa sərhəd açılır. Quru və quru yol açılır. Eyni zamanda Ermənistan özü çündə həyat yolu açılmağa başlayır. Çünki bu yol açılandan sonra Ermənistanın həm Türkiyə ilə, həm İranla, həm Rusiya ilə dəmir yol əlaqəsi, quru yol əlaqəsi tamamilə berpaoldur. Ona görə də Azərbaycan üçün isə bu onun avantajını söyləməyə gərək qalmır. 1-ci növbədə Naxtivan blokadadan çıxır. 2-ci növbədə isə bölgə dövlətləri ilə əsas tranzit ağırlıqlı bir ölkəyə çevrilir. Ən əhəmiyyətli ölkəyə çevrilir və alternativlərin axtarışında Azərbaycan əlahiddə bir mövqeyə sahib olacaqdır və bu da ancaq Zəngəzur dəhlizi vasitəsilə gerçəkləşdirilə bilər. Və diqqət eləyirsiniz ölkə prezidenti xüsusi vurğuladı ki Zəngəzur dəhlizinə hansısa bir maneçilik yaratmaq mümkün deyil, çünki bu dəhliz dəmir yol xətləri Rusiyanın təbəliyyindədir. Ermənistan vaxtilə bunu Rusiyaya veribdi, çünki özü idarəetmə qabiliyyəti olmayan ölkədir və bütün ə, imkanlarını, resurslarını ancaq xarici güclərin hesabına ə, qoruyub saxlaya bilirsə, ona görə də burada Ermənistanın rəyi çox da böyük əhəmiyyət daşımayacaq. Sadəcə bir formal əhəmiyyət daşıyacaqdır və bu yolun da açılmasında qətiyyətli bir mövqe ifadə eləməyidir. Azərbaycan cəmiyyətində müəyyən dərəcədə o tərəddüdləri tam ortadan qaldırmış oldu. Fəsil müəllim beynəlxalq əhəmiyyətinə toxunduz Zəngəzur dəhlizinin və bunu bəzən ipək yolunun bir hissəsi adlandırırlar. Bu ipək yolunun üzərində olan ölkələri hansı dividendlər gətirə bilər bu Zəngəzur dəhlizi? Bu Çindən Avropa ittifaqına doğru yönələn nəqliyyat dəhlizinin, daşınmaların, iqtisadi əlaqələrin ən uyğun modelidir. Yəni açıq hissə deyək ki, Amerika Birləşmiş Dövlətləri, Qərb ölkələri İran üzərindən hər hansı bir marşrutun keçməyinə, nə boru xəttinin, nə nəqliyyat xəttinin maraqlı deyillər və buna da öz etirazlarını dəfələrlə ortaya qoyublar. Demə, belə bir vəziyyətdə İran'dan yuxarıda olan ərazilərdə bu nəqliyyat dəhlizinin olması onların maraqlarına tamamilə uyğundur. Çünki Rusiya üzərindən də bu xətt getmir və daha etibarlı onların hesab elədi və müəyyən dərəcədə də özünün bu iqtisadi əməkdaşlıqda təcrübəsi ilə etimat qazanmış bir Azərbaycan kimi dövlət üzərindən bunu gerçəkləşdirmək hamının marağını uyğundur. Və burada da ən maraqlı ölkələrdən biri elə Çin olacaqdı, çünki ipək yolu xətti Orta Asiya üzərindən bu gün hətta Xəzər dənizi üzərindən də Türkmənistanla anlaşmamızdan sonra yeni perspektivlər yarandı və bu xəttin açılması böyük bir ə, Avrasiya zolağında, ə, regionunda ə, bir iqtisadi qlxınmanın, iqtisadi əməkdaşlığın ən yüksək bir pik həddə çatmasını təmin eləyəcəkdir. Ona görə də bu dəhlizin açılması yalnız bizim problem kimi artıq görünmür. Bu yalnız bölgə dövlətlərinin problemi kimi görünmür. Bu həm də bölgədən kənar olan dövlətlərin, Avropa Birliyin çin kimi nähənklərin marağında olan bir koridor kimi, dəhliz kimi nəzərdə tutulur. Ona görə də biz bu məsələdə həmən dövlətlərin maraqlandırılması istiqamətində addımlarımızı gücləndirməliyik. Çünki bu həm də iqtisadi anlamda bizə dəstək deyil, həm də siyasi anlamda bizə dəstək olacaq. Çünki Ermənin təxribatları bundan sonra da ə, xırda formalarda da olsa davam edəcəkdir. Amma buna artıq hər hansı bir səs vermədə, hər hansı bir Azərbaycana təziqdə bu ölkələrin dəstəyi Azərbaycan üçün həlldici əhəmiyyət daşıyacaqdır. O baxımdan da biz bunu demə məlumatlandırma, onları həvəsləndirmə, onları biraz bu koridorun əhəmiyyəti ilə bağlı daha geniş bilgicilərə sahib olmaq istiqamətində müəyyən demək materiallarla təmin etməli. Həm də Fazil müəmmər Ermənistan özü də maraqlı olmalıdı bu dəhlizinin açılmasında. Elə deyilmi? Yox, Ermənistanın marağı deyilən bir anlaşış yoxdur. Ermənistan ə, xəstəliyi deyilən bir anlaşış var. Bu xəstəlikdən maraq itir. Bəzən insan xəstələnəndə nə yeyəcəyini, nə içəcəyini, özü üçün faydalı olan nə isə qəbul edəcəyini müəyyənləşdirə bilmir. Ancaq xəstəliklə uğraşır. Ermənistan öz marağına uyğun əgər davransaydı, elə müstəqillik əldə ediyəndən sonra tarixlə uğraşmaq yerinə, tarixdən yalançı materiallar yığaraq özünün saxta soyqırım iddialarına fəlsəfə vəsait xərcləmək yerinə Elə ə, Türkiyə ilə münasibətlərə ə, normal vəsait xəştiyərdi və Azərbaycanla münasibətləri qonşuluq münasibətən normallaşdırardı. İnki-zən zəngin ölkələrdən biri idi. Təsəvvür edin ki, istər istəməz boru xətlərindən biri əgər dost ölkə olsaydı Ermənistan üzərindən keçəcəydi. Belə keçmək tranzit ölkə olaraq yol da keçə bilərdi. Nəqliyyat açılımından söhbət gedə bilərdi. Buların hamısından imtina eladı. İmtinanın da tərəzin o biri gözündə olan nədir? ancaq odur ki bir e, e, mazoxist bir həz məsələsidir. Yəni mənim soyqırımı tanıyın, mən artıq bundan həzz alıram. Yaxud da mən e, ağrı dağını Ararat deməylə e, həyatımı bunun üzərində qurmuşam. Ya yəni, mən uşaqları e, soyqırım abidəsini aparmaqla, türkə nifrət aşılamaqla mən rahatlıq tapıram. Amma bu artıq e, bilirsiz, xəstə bir duyğuların e, təzahürüdür. Ona görə də Ermənistan bu sağalma sürətini keçməlidir ki marağını düşünsün. Ermənistanın marağı deyilən bir anlaşışa hələ ki Ermənistan nə zialısı, nə Ermənistan siyasətçiləri, nə Ermənistanın deyək ki, Abovath el sayılan bir kütləsi belə hələ yaxınlaşmaq istəmir. Tətkük insanlar var ki, bunu anlayıırlar ki, bu cür qapallıq ə, intihara gətirib çıxaran bir məsələdir. İndi təsəvvür eləyin ki, məğlubiyyətdən sonra da bu xalqın hər hansı bir şəkildə formalaşma yaxud da dirçəlmə imkanları məhduddur. Yenə də diasporadan aslı, yenə də Abşın hazırladığı hansısa bir sərhəd qırımı ilə bağlı açıqlamadan zövq alırlar. Yenə də Rusiyanın təbəliyyində olan infrastrukturunu necə demək işlətmək barədə düşünürlər. Hətta atom elektrik stansiyaları var. Onun taleyi ilə bağlı da qərar verə bilmirlər. Əla anlamırlar ki, bu təkcə bölgə üçün deyil bu Ermənistanə elə birinci özü üçün böyük bir fəlakət mənbəyidir. Demək istəmirəm odur ki maraq düşünmürlər və biz də ona görə də əslində onlara marağı biz xatırladırıq. Marağınız nədir? Və bunu əməl eləsaz, doğru yola gəlsəz, siz ə, bu kritik ə, vəziyyətdən, böhrandan çıxa biləcəksiz. Bəs Ermənistan bu azardan nə vaxt xilas ola bilərlər? Yox, bundan xilas olmaq çox çətindir. Bunu ə, bilirsiniz, bir xalqın ə, ziyalı, ə, demək, ə, kəsimi ə, Hı -hı. doğru onu yönləndirməyə Ə, ə məhkumdur, məcburdur, bunu etməlidir. Yəni bunu məsələn bizim Azərbaycan xalqının böyünləri qazandığı uğurun əsas təməlində Axundov zehniyyəti durur. O bizi müəyyən dərəcədə mövhumat, xürafat, bataqlığından çıxarıb modern dünyanın dəyərlərinə bizi ə, çağırış etdi, qaytardı, özü istirab çəkə-çəkə bunu etdi və bizim cümhuriyyət də bu model üzərində quruldu, Axundov modeli üzərində quruldu və bu gün də dövlətimiz də o model üzərində. Ona görə də biz ə, realist baxa bilərik hər şeyə. Erməni realist baxa bilmir. Erməni o xəyallarla, tarixlə, keçmişlə yaşamaq uzun müddət insanda ayrı bir xəstəlik, ayrı bir ə, demək na tamamlıq kompleksi yaradır və güvənsizlik yaradır. Qoşuya güvənsizlik, dünyaya güvənsizlik və bunu da nəticəsində hər cür vəhşiliyi törədir. Başqasının torpağını işğal eləyir. Təkcə özü də bu Azərbaycanla iddialı olsaydı Əli. başa düşərdik. Gürcuistana, Türkiyə, hətta imkanı olsa o cün biri açıqlamışdı. İran'a da torpaq iddiası var. Yəni bu bunu biz açığı belə bir xəstəlik, həm də güc bunu o kifayət deyil ki, daşsın. Amma bunu edirsə, demə bunun ziyanları bir inqilab eləməlidirlər şuurda. Bir cəsur 10-15 erməni ziyalısı çıxıb xalqa həqiqəti deyərək hansısa bir pamfletlə, bəyanatla, hansısa bir çağırışla erməni cəmiyyətini sılkəleyib dəyişməlidir. Başqa yolu yoxdur bunu. Fazil müəmmədov qeyd etdi Zəngəzur dəhlizininə. Zəngəzur dəhlizi dəniz nəqliyyatı və yük daşımalarına alternativ hesab olunur. Yəni bu son vaxtlar ə Süveyş kanalında baş verən hadisə bu Evergreen gəmisinin belə deyə sayə oturması ə, bu ə, alternativ nəqliyyatları gündəmə gətirdi və hə. bu nəqliyyatlardan biri də Zəngəzur dəhlizi ola bilər quru nəqliyyat. Buna fikriniz nədir? Əslində ilə əsas nəqliyyat kimi biz düşünürük, amma başqa ölkələr də buna alternativ nəqliyyat kimi baxa bilərlər. Çünki ə, hər bir ə, nəqliyyat vasitəsində dəhlizin olmasında mütləq ehtiyat variantlar hammı tərəfindən düşünür. Boğazlarla bağlı da ciddi problem var. Elə məsələ var ki, boğazların müəyyən məhdudiyyətini aşa bilmirlər İstanbulda. Bu bu məsələlər hammı üçün vacibdir. Xüsusilə də bu faş verən gəza vəziyyətləri onu göstərir Bə ki, bir neçə, bəli, bir neçə alternativ marşrutların olması lazımdır. Bu da bizim xeyrimizədir. Yəni biz özümüzün əsas, deyək ki, dəhlizimizi həm də başqaları üçün alternativ dəhlizə çevirmə qabiliyyətinə sahib olan bir ölkəyiksə, bu bizim böyük avantajımızdır, böyük uğurumuzdur. Ona görə də biz Cənğəzur dəhlizinin açılması istiqamətində səylərimizi gücləndirməliyik ki, vaxtında hamı üçün maraq doğuran və cazibədar bir məkanı yarada bilək. Təşəkkür edirəm Fazil bəyim. Çox sağ ol. Sağ ol. Qonağımız Millət Vəkili Fazil Mustafa idi. Biz Zəngəzur dəhlizinin həm Azərbaycan, həm də dünya üçün siyasi və iqtisadi əhəmiyyətini müzakirə edirdik. Görsənədək.